gedək. Mən gözləyirəm, siz gedin, mən gələcəm. Yox. Mən də gedim. Dayan, sən bu sayın kralısan. Bizim əslində səni dünyaya göndərməyimiz bir oyun idi. Yəni, öz planetimizdən sürüm etdik. Sən dünyada günəş kristalını qorumağa gəlirsin. Bu kristallar sənə, əgər bunları qorumasın, həm qalaktika, həm də dünyanın sonu. Kristallar haradan tapacaq? Sən mədiyə bax. Sən haradan çıxdın? O da mənə məxsus sihir qalsın. Ha, bax biz burada qoruna bilərik. Hə, əla yerdir, ancaq ki, bura heç kim bilməyir. Sizə sihir açmaq. Gəlin, gedək. Çıxmağın bir tək yolu var. Bu da bir, biz portal açmalıyıq. Portalı sadəcə mən açıb bilərəm. O portal hal-hazırda açıqdır. Gedin və onu tapın. Kəmilə! Biz bu portalı tapmalıyıq. Ha. Getdi, mən də gedə bilərəm.